Hər vaxtınız xeyir. Amerikan səsinin efirində Fərid Ordiyevdir. Günün əsas xəbərləri. Son gündə 273 nəfərin koronavirusa yoluxduğu aşkarlandı. Xaçmazda bir kənd COVID-19-a görə nəzarətə götürüldü. İctimai fəallar Təhsil Nazirliyinin qarşısında aksiya keçirib. Xalid Ağaliyev bildirib ki, dövlətin kiber hücumlarının qarşısını almaq öhdəliyi var. ABŞ-da etirazlar davam edir. Ölən və xəsarət alanlar var. İndi isə daha ətraflı. Azərbaycanda son gündə koronavirusa 273 yeni yoluxma faktı qeydə alınıb. 56 nəfər sağalaraq evə buraxılıb, 3 nəfər həyatını itirib. Xaçmazda isə bir kənd COVID-19 səbəbiylə nəzarətə götürüldü. Nazirlər Kabineti yanında operativ qərargahı məlumatına görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxan 1943, 1954 və 1956-cı il təvəllüdlü 3 nəfər vəfat edib. Hazırki dövrədə ölkədə 5935 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 3564 nəfər müalicə olunaraq sağalıb 71 nəfər vəfat edib. İyunun 2-sində Xaçmaz rayonunun Köhnə Xaçmaz kəndində koronavirus infeksiyasına yenidən yoluxma halları baş verdiyinə görə kənd polis nəzarətinə götürülüb. Milli Məclis iyunun 2-sində karantin rejimini pozan şəxslərə qarşı qanunvericiliyi sərtləşdirib. Parlamentin İnzibati Xətalar Məcəlləsinə etdiyi dəyişikliklərə görə bundan sonra qoruyucu maska taxmayan şəxslər 50 manatdan 400 manata dək cərimələnəcək. İyunun 2-sində İctimai Fəallar Təhsil Nazirliyi qarşısında tələbənin tələbi cinayət deyil şüarı ilə aksiya keçirib. Başda Gülnarə Mehdiyeva olmaqla İctimai Fəal Rəbiyə Məmmədova və jurnalist Nərgiz Absalamova saxlanılıb. İyunun 2-sində İctimai Fəal Gülnarə Mehdiyeva Təhsil Nazirliyinin binası qarşısında tələbənin tələbi cinayət deyil şüarı ilə tək adamlıq aksiya keçirib. Tələbələr keçirilməyən dərslərə görə ödəniş etmək istəmirlər. Onlar tam haqlıdır. Tələbələrin təhsil haqqına ödəyəcəyi pulu qazanmaq üçün valideynlər bu ağır karantin dövründə böyük əziyyət çəkirlər. Tələbələrin tələbini haqlı hesab edirəm. Nazirin yanaşması isə düzgün deyil. Gülnarə Mehdiyeva belə deyib. Bu zaman Təhsil Nazirliyinin qarşısında polis əməkdaşları gəlib, fəalın qaldırdığı plakatı əlindən alıb. Polis əməkdaşları jurnalistlərin, o cümlədən Amerikan səsinin müxbirinin aksiyanın video çəkilişini aparmaması üçün Nazirliyin binası qarşısından uzaqlaşdırıb. Gülnarə Mehdiyeva deputatlığa keçmiş namizəd İctimai Fəal Rəbiyə Məmmədova və jurnalist Nərgiz Absalamova saxlanılıb. Rəsmi qurumlar aksiya ilə bağlı hələ şərh verməyib. Son məlumata görə isə bugün saxlanılan hər 3 şəxs artıq sərbəst buraxılıb. İyunun 1-də bir qrup tələbə və İctimai Fəal Təhsil Nazirliyinin binası qarşısında ödənişi ləğv et və imtahanları ləğv et şüarları altında aksiya keçirib. Aksiyanın tələblərini Nazirliyə təqdim edən tələbə tələbi hərəkatının rəhbəri Rüstəm İsmailbəyli inzibati qaydada 15 sutka həbs edilib. Media Hüquqları İnstitutunun koordinatoru Xalid Ağaliyev Amerikan səsinə müsahibəsində sosial şəbəkələrdəki profillərin bloklanması, tənqidi və müstəqil mediaya qarşı kiber təhlükələrdən danışıb. Son zamanlar sosial şəbəkələrdə müxalif və tənqidi profillərin oğurlanması, o cümlədən saytların bloklanması ilə bağlı iddialar var. Texniki cəhətdən bu necə mümkün ola bilər? Bunun qarşısının alınması üçün təhlükəsizlik sistemləri mövcuddurmu? Təəssüflər olsun ki, belə hallar mövcuddur və daha çox belə hallar tənqidçiləri, tənqidi fikirləri ilə tanınan şəxsləri hədəfə götürür. Bu məsələdə mən iki istiqamətdən məsələyə toxunmaq istəyirəm. Birincisi, nə etmək lazımdır? Profil istifadəçiləri, hansı ki onlar baskılara məruz qalırlar, hücumlara məruz qalırlar. Ümumiyyətlə, təhlükəsizlik məsələsi burada çox önəmlidir. Hər hansı platformanın, sosial platformanın özünün qaydaları var və bu qaydalar təhlükəsizlik məsələlərini də çox geniş mənada əhatə eləyir. Platformalara görə dəyişir və təhlükəsizlik tədbirləri bir neçə qatdan ibarət ola bilər. İstifadəçilər birinci növbədə təhlükəsizliklərinin qayğısına daha çox qalmalıdırlar. Başqa təbii ki, texniki vasitələr, texniki imkanlar ola bilər ki, təhlükəsizliyi artırmaq üçün. Bunun üçün texniki mütəxəssislər daha yaxşı yol göstərə bilərlər. Amma ikinci tərəfdən, hər hansı bir internet məkanında olan profilə baskı olunması, hər hansı bir hücumlarla üzləşməsi ilə bağlı
dövlətlərin onları araşdırmaq, onun qarşısını almaq, belə hücumları edənləri mühakimə etmək öhdəliyi var. Eyni zamanda hökumət də bu addımları atmalıdır. Əlaqəli qurumlar da insanları, vətəndaşları bu cür baskılardan qorumaq üçün gərəkli olan hüquq addımları atmalıdırlar. Amma bütün bunlarla yanaşı onu da qeyd eləməyi vacib sayıram ki, hər hansı təhlükəsizlik vasitələrindən çox sıx istifadə olunmaması kimi məsələlər belə baskılara heç bir halda haqq qazandırmır. Bu əməllərin hamısı qanunsuz əməllərdir. Dünyaya baxış proqramını izləyirsiniz. Las Vegas'da George Floyd'un ölümünə etiraz olaraq keçirilən aksiya zamanı bir polis məmuru güllə ilə vurulub. Bundan başqa rəsmilər digər şəhərlərdə də etirazlar zamanı ölü və yaralıların olduğunu bildirir. Las Vegas Metropolitan Polis İdarəsi çərşənbə axşamı bildirib ki, polis zabiti şəhərin Las Vegas Strip ərazisində güllə ilə vurulub. Digər atışma isə şəhərin mərkəzində baş verib. Amerikada günlərdir ölkə boyu etirazlar keçirilir. İnsanlar George Floyd'un polis tərəfindən öldürülməsinə etiraz edir. İnternetdə yayılan videoda Floyd'un ağ dərili polis tərəfindən həbs edildiyi zaman boynuna dizini qoyması nəticəsində boğularaq öldüyü və Floyd'un bir neçə dəfə nəfəs ala bilmədiyini söyləməyə göstərilib. Las Vegas polisi bazar ertəsi 3 gündür davam edən etirazlar nəticəsində 338 nəfərin həbs olunduğunu bildirib. Polis sabitləri şənbə günü şəhərin mərkəzində və bazar günü Las Vegas Strip ərazisindən etirazçıları dağıtmaq üçün onlara qarşı göz yaşardıcı qazdan və biber qazından istifadə edib. Polis şübhəlilərin həbs olunduqlarını bildirib. Baxmayaraq ki, yerli məhkəmə yeni koronavirus yayılmasının qarşısını almaq məqsədi ilə onların həbs edilmə yerinə məhkəməyə çağırılmasına çağırıb. Louisville şəhərində polis işçilərini pulsuz yeməklə təmin edən restoran sahibinin öldüyünə inanılır. Öldürənlər arasında Mr. Indianapolis kimi tanınan sabiq futbol oyuncusu da var. Digər biri isə federal işçidir. Qara dəyərli ailələrin etirazlar zamanı öz icmalarının daha çox üzvünü itirməsi faciənin dərinləşməsinə səbəb olub. Maşınların insanların üzərinə sürülməsi kimi hallar da insanların xəsarət alması ilə nəticələnib. Bir polis işçisi başından zərbə alıb, sümükləri qırılıb. Şəhərlərdə ölənlərin dəqiq sayı müəyyənləşdirilməkdədir. Və sonda, əməkdaşımız Bayram İskəndərov paytaxt Vaşinqtonda keçirilən etiraz aksiyalarını işıqlandırmağa davam edir. Bu yayımları Facebook, Instagram və YouTube səhifələrimizdən izləyə bilərsiniz. Canlı yayımlardan olan bəzi görüntüləri sizə təqdim edirik. Okay. Thank you.
Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər. Amerikan səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.